qaraşın və alman dilində danışan bu oğlan faşistləri məətəl qoymuşdu. Almanlarla danışanda almanlar inana bilmirlər ki, bu qara bala alman deyil. Yaralanan, əsir düşən, amma almanların əlindən qaça bilən Mixail onu əvvəlcə vətəndə həlak oldu bilirlər. Müdafiə Nazirliyinin sənədinin surəti verilibdir. Orada yazır ki, SSR Müdafiə Nazirliyinin 029 nömrəli əmrinə əsasən Mehdi Hüseynzadə həlak olduğu üçün taqım komandiri vəzifəsindən azad olunmuş hesab edilir. Əfsanəvi qəhrəmanı xain çıxarmaq istəyənlər öz niyyətlərinə çata biliblərmi? Və Dövlət Təhlükəsizlik Komitəsi 1946-cı ildə əməliyyata başladı əslində. Adı belə idi, Cəsus 46-cı ildə. Amma Mixailolar hələ də yaşayır. Birinci Qarabağ Savaşında 2 nəfər minimum milli qəhrəman onun ləqəbindən istifadə edib, Mixail kimi, Yusif Abbasov və Tofiq Hüseynov. Onun adı Mehdi idi. Almanların qorxulu yuxusu. Başına küllü miqdarda pul mükafatı qoyulmuşdu ki, onu məhv etmək asan olsun. Amma o, qiyafəsini dəyişərək səlis bildiyi alman dilində nasistləri barmağına dolamışdı. O, Azərbaycandan kilometrlərcə uzaq, Adriatik dənizinin sahillərində şücaəti ilə özünə ad qazana bilmişdi. Mehdi 1918-ci ilin 22 dekabrında Bakının Novxanı kəndində anadan olub. Oxuduğu 77 nömrəli məktəbin direktoru Süleyman Sani Axundov idi. Və ən maraqlı cəhət orasındadır ki, Mehdi Hüseynzadənin ilk müəllimi bəstəkar Səyid Rüstəmov olmuşdur. Hər şey ailədən başlayır. Atası ilk Bakı şəhərinin milis rəhbəri olub. Yəni ki, o da oxunmuş adam olub vaxtilə. Ailədə 3 nəfər oldu, 2 bacı, bir qardaş. Və uşaqlıqdan Mehdi çox belə dəcəl olub. 1932-ci ildə, yəni 7-ci sinifi bitirəndən sonra o, Bakı rəssamlıq məktəbinə daxil oldu. Heç səni anlamıram, bilmirəm kimsən. Kəşfiyyatçısan, yoxsa rəssam? Mən rəssamam. Mehdinin çəkdiyi cəmi bir neçə rəsm bizə məlumdur. Amma əminəm ki, çəkdiyi çox rəsmlər olub. Bakı rəssamlıq məktəbinə daxil olsa da arzusu təhsilini Leningrad, indiki Sankt-Peterburq Rəssamlıq Akademiyasında davam etdirmək idi. İmtahanda uğur qazanmasa da, sonradan bu şəhərə yenidən qayıdır. Bu dəfə Leningrad Xarici Dillər Universitetinə daxil olur. Mixail. Bakıda anadan olub? Fransız, Alman, İtalyan dillərini yaxşı bilir. Qəribədir. İndi bir mif də var ki, güya Mehdi Alman dilini əsirlikdə öyrənib. Reallıqda bu adam orta məktəbdə oxuyarkən artıq o vaxtı Alman dilini çox gözəl və yüksək səviyyədə bilirdi. Bax, dil öyrənməsi burada meydana gəldi. Orada fransız dili öyrəndi, öz yaşadığı mühitində rus dilini artıq öyrənmişdi və yoldaşları ilə İspan və İtalyan dilləri haqqında artıq onun təsəvvürü yaranmağa başladı. Əslində Mehdi müharibə başlayanda 5 dil bilirdi. Bu sarsak komediyanı kurtarmasanız özünüzden küsün. Unutmayın ki bize təcili tapşırıq var. Almanlarla danışanda almanlar inana bilmirlər ki, bu qara bala alman deyil. Sloveniya gələndə o başladı Sloven dilindən maraqlama, rus dilinə yaxın olduğundan görə Sloven dillərdə. O dildə bu adam sərbəst danışırdı, onun tərcüməsi lazım deyildi. Bəzi məktublar var idi ki, Leningraddan evə yazırdı BBC-nə, fransız dilində olan. Təsəvvür edin ki, cümlələr fransızca. Və orada bir dənə də səhv yox idi. ...1939-cu ildə 2-ci Dünya müharibəsinin başlaması çox güman ki, onun da bir çox arzularını yarımçıq qoyur. 1941-ci ildə Tbilisi Hərbi Piyada Məktəbinə göndərilən Mehdi bəlkə də özü də bilmirdi ki, bu savaş onun həyatında dönüş nöqtəsi olacaq. Yəni Mehdinin müharibə həyatı 1041-ci taqım alayında başlamışdır. Bax, 223-cü diviziyada həm də o cümlədə 1041-ci taqım da Qafqazda Mozdok uğrunda döyüşlərdə iştirak etdi və ondan sonra bu diviziyanı yönəltdilər Stalingrad ətrafındakı döyüşlərə.
Bax, Mehdi də noyabr-dekabr aylarında öz taqımı ilə həmən döyüşlərdə iştirak etmişdir. O zamanki SSR Müdafiə Nazirliyinin Podolskda yerləşən arxiv sənədlərində göstərir ki, dekabrın 9-da Mehdi Kalac ətrafında gedən döyüşlərdə yaralanmışdır. Yaralanır, kontuziya olur, əsir düşür. Müdafiə Nazirliyinin sənədinin surəti verilibdir. Orada yazır ki, SSR Müdafiə Nazirliyinin 029 nömrəli əmrinə əsasən Mehdi Hüseynzadə həlak olduğu üçün taqım komandiri vəzifəsindən azad olunmuş hesab edilir. Mehdi haqqında səslənən bəzi xoşagəlməz fikirlər onun qəhrəmanlığına kölgə sala bilməyib. Məsələn, belə bir fikir gəzirdi ki, o əsir düşməyib, özü könüllü olaraq almanlar tərəfə keçib. Digər versiyaya görə isə o, almanların arasına göndərilmiş Sovet casusu idi. Hər iki fikri təkzib edəcək dəlillər və sübutlar mövcuddur. Bütün tarixi kitablarda bu məsələyə iki tərəfli münasibət var. Yəni, vahid bir münasibət yoxdur. Bir qrup tarixçilər, o cümlədən Mehdinin cəbhə yoldaşları deyirlər ki, o həqiqətən yaralanmışdır və əsir düşmüşdür. Bir qrup müəlliflər, təbiidir ki, onlar rəsmi bir əsaslanmadan deyirlər ki, bunu, deyirlər ki, Mehdi könüllü olaraq keçmişdir. Stalingrad ətrafındakı döyüşdə ağır yaralandıqdan sonra o artıq faşist Almaniyasının sərəncamında qaldı və biz bilirik ki, əsir düşənlər, yaralananlar, hətta könüllü düşənlər belə Almanlar tərəfindən aparılırdı. Onlar xüsusi düşərgələrdə saxlanılırdı. Bu daha çox o zaman yaxın olan Polşa ərazisi idi. Poale, Udine şəhərlərində saxlanılırdı. Oradan sonra müxtəlif yerlərə, Almaniyanın şəhərlərinə göndərirdi. Hər halda tarixi ədəbiyyatdan bizə məlumdur ki, onların bir xeyli hissəsi sonralar qaçıb partizanlara qoşulmağa müvəffəq olmuşdur. Hitler Almaniyasının o zaman yaratdığı legionların içərisində həm Cənubi Qafqaz, həm Şimali Qafqaz xalqlarının legionlar var idi. Onların içərisində Azərbaycanlı legionlar vardı. Əbu Obayd Büdənginski də özünün xatirələrində yazır ki, onların sayı 150 min nəfərə yaxın olmuşdu. Bu legionların hamısı gedib cəbhədə döyüşməyib. Bunların tikintidə işləyəni vardı, məişət legionları vardı, digər sahədə işləyənləri vardı. Mehdi o zaman təşkil olunan 162-ci Türk diviziyasının bir taqımında qəbul olunur. Adını ona görə xatırladıq ki, bunun dil bilməsi, davranışı, ətrafı olan mühiti Almanların diqqətini cəlb edir. Bunu göndərirlər kursa, 3 ay oxuduqdan sonra o artıq qayıdıb gəlir və Lichtenstein düşərgəsində saxlandığı dövr ərzində təbliğat, təşviqat işi ilə məşğul olur. Bundan bir mütəxəssis kimi istifadə edirlər. Və 44-cü ildə bir qrup yoldaşları ilə düşərgədən qaçıb İtaliyadakı partizanlara qoşulan Mehdi, Yugoslaviya Xalq Azadlıq Ordusunun Sloveniya sahilyanı 9-cu korpusunda partizanlara qoşulur. Yine resmine meşgulsun. Bekarçılıqdır yoldaş komandir. Yaran necedir? Yaram çoxdan sağalıb. Bax, Mehdinin burada fəaliyyəti buradan başlayıbdır. Rotanın komandiri Cavad Həkimli, onun sonraki döyüş yoldaşı, rotanın komissarı ilk vaxtlar olur Mehdi Hüseynzadə. Rota Sloveniyanın, indi də bu şəhər durur, Adovşina şəhərinin istiqamətində Angel dağı ətrafında döyüşlərdə iştirak etmək üçün hazırlıq keçirlər. Və Stanko Petetilin 9-cu korpusunda ən yaxşı diversantlardan birisi adını çəkdiyimiz Mikhail olur. Sənə nə olub Anjelika? Yorgunam. Kübar qadın rolü oynamağa alışmamışam Mikhail. Nece? Mikhailo. Mikhailo burada olub. Mehdinin Mikhailo olması necə baş verdi? Bəs kim idi əfsanəvi Mikhailo? Bu haqda da maraqlı versiyalar var. Onlardan biri belədir. 1500-cü ilin ortalarında Yugoslaviyada hakim istilaçılara qarşı bir xalq azadlıq hərəkatı qüvvətlənmişdi. Xalq intiqamçı, qisasçı qüvvələr dediyimiz adamlar vardı. Onların içərisində, yəni 12 nəfər o xalq Sloveniya qəhrəmanlarından birisi, hərbiçi ailəsində dünyaya gəlmiş Mikhailo Kuşetiç Matya adında bir nəfər olub. 1574-cü ildə həmən o istilaçılar tərəfindən bu qətlə yetirilibdir. Belə güman olunur. O özünün cəbhəçi dostları ilə, partizanlarla kəndin həyatı, məişəti, onların yaşayış tərzini öyrəndiksə bu qəhrəmanlar haqqında da məlumat almışdı və o zaman özünü Mikhailo adlandırmışdı. Mikhailo'nun şücaəti və filmdə gördüyümüz bir çox səhnələr elə real həyatdan götürülüb. Mirdamət Seyidov özünün xatirələrində
Trieste şəhəri yaxınlığında yerləşən Opçina haqqında bir yaşayış məntəqəsi haqqında məlumat verir. Və yazır ki, biz Opçinaya yaxınlaşandan sonra oradakı kinoteatrda biz partlatdıq. Mirdəmət Seyidov da xatirələrində bu var. Yazır ki, orada kinoteatrda 340 nəfərdən artıq adam iştirak etmişdi. Deməli, bu onu göstərir ki, Opçina böyük bir yaşayış məntəqəsi olmuşdur və təbii ki, Mehdi Hüseynzadənin də və onun silah yoldaşlarının burada əməliyyat keçirməsi təsadüfi bir hadisə deyildi. 1944-cü ilin əvvəllərində artıq Yugoslaviya Xalq Azadlıq Ordusunun 9-cu korpusu adını çəkdiyim Mehdi Hüseynzadənin başçılığı ilə yeni bir partizan qrupu yaradılır. Burada çox maraqlı olan məsələlər həmən kino filmə toxunan məsələlər olduğuna girim. Onların üzvləri kimlər idi? Tağı Əliyev, Ənvər Məmmədov, Hans Fritz. Hans Fritz kino filmdə göstərdiyi kimi həqiqi personajdır. Veselin və Angelika isə təbii ki, onların adları dəyişdirilibdir. Veselin həmən adını çəkdiyim Çepovayn kəndində, Vitovliyada hansı ki, o son mərhələsində ki, onun Şulsla qarşılaşdığı məqamda var ki, onun partizan dostlarından biri olub, adları dəyişilibdir. Mənim zabitle görüşüm var. Saat 9'un yarısında. Eşidirsiniz, 9'un yarısında. Sağ ol Angelika. Sözlerini eşittik. Angelika'nın sevgi məsələsi müxtəlif kitablarda müxtəlif cür versiyalar irəli sürülür. Bəziləri deyirlər ki, o rəğbət bəsləyən olub həqiqətən də onun sözündə. Bəzilərində yazılır ki, o həqiqətən Veselin adlığımızın özünün sevgilisi olubdur. Angelika həm kitabda, həm filmdə bu obraz, yəni ki, onun real adını bu günə kimi bilinmir. Onların yazılarında, Daniseniyada belə deyək, onda bu xanım Savva kimi gedirdi. Savva isə kişi adıdır. Bu günə kimi onun real adı bilinmir. Mehdi haqqında olan xoşagəlməz fikirlər onun bacısına yazdığı məktublardakı vətən haqqında şeirləri oxuyan zaman yoxa çıxır. Mixailonun vətəninə sadiqliyi hətta bu incə məqamlarda da çox barizdir. Kaş ki bir mən sarı yarpaq olaydım, sabahın yelləri alaydı məni, aşaraq o qarlı uca dağları vətən torpağına salaydı məni. Bu şeiri tamaşaçılara ona görə xatırlatdım ki, Mehdi 1942-ci il dekabrın 9-da həlak olmamışdan qabağa, yəni əsir düşməmişdən qabağa bacısına yazdığı bir məktub var. Yazırdı ki, siz mənim haqqımda çox işləyəcəksiniz, bu mənim son məktubumdur. Bu məktub kitablarda müxtəlif cür yazılır. Yəni güya ki Mehdi bilirdi ki, artıq burada döyüşməyəcək, başqa heç. Xeyr, əslində belə deyildi. Mehdi bir cəsarətli qəhrəman idi. Onun həyat xronikası bizə bunu göstərdi və bunu deyirdi. Və ikinci bir tərəfindən Mehdinin 1943-cü ildə yazdığı bir şeirdə mən dediyim bu fikirləri bir daha təsdiq eləyir. Süd verib qoynunda bəslədin məni. Mən sənin gözündə qurbanam. Vətən, qoymaram incidə yad ellər səni. Bil ki, etibarlı oğlunam. Vətən. Biz indi nə edək? Axı sən buradan qaçıb gizlənə bilərdin. Bəs bu günahsız adamlar? Düzdür. Maraqlıdır ki, Mehdi kimi qəhrəmanların ölümünün necə baş verməsi də müxtəlif versiyalara söykənir. Filmdə də gördüyümüz kimi, Almanların onun qaldığı evi mühasirəyə alması Mehdinin təslim olmadan özünü qumbara ilə partladaraq həlak olması ilə nəticələnir. Onun silahdaşlarının Mixailonun həlak olması haqqında başqa hekayələr də var. İkinci fraqment Sloveniya versiyasıdır. Bax, Sloveniya versiyasına baxın, adlarını ona görə xatırlayıram. Noyabr ayının 1-də Mehdi Hüseynzadə, Mixailo, 3 Sloven diversantı, İvan Suliç, Adam Zorun və Jordan Goryan. Bunlar 9-cu korpusun qərargahındadır. Bunlar Vitovle kəndində dayanırlar və bu ərazilər də Almanların nəzarətində olduğuna görə Almanlar onları izləyirmiş. Bunu görürlər, bunların xəbərdar edirlər və o mühazirədən çıxıb qaçmağa başlayırlar. Mehdi qaça-qaça öz avtomatından Almanlara güllə atır və Almanlar da ona güllə atırlar, beləliklə o yaralanıb ölür. Yəni ikinci versiyada öz-özünü güllələmək fikri yoxdur. Cavad Həkimli özünün xatirələrində yazır ki, və xatırladım vətəndaşlarımıza 94 yaşında o dünyasını dəyişibdir. Cavad Həkimli yazır ki, bizi mühasirəyə aldıqdan sonra Mixailo da qaçmağa cəhd göstərdi və əsir düşməmək üçün özünü vurdu. Cavad Həkimli özünün xatirələrində, partizan haqqında xatirələrində yazır ki, bizi yerli əhalidən kimsə satmışdı. Yəni əks halda bizi tuta bilməzlər.
Uvitoyli'də dəfn olunubdu. Sonra bundan 14 gün sonra, yəni 1944-cü il noyabr ayının 16-sında partizan dostları onu buradan çıxardıb qəbirdən nəşini Çepovani'də dəfn edib. Cavad həkimli bir qrup yaratdı. Şəmil Hüryanov başçılıq olmaqla və onlar gedib gecəlikcə o meyidi uğradılar ki, onların kontrol elədiyi ərazidə bastırsınlar necə lazımdır. Müharibə bitər-bitməz almanlara əsir düşən Sovet əskərləri haqqında müxtəlif araşdırmalar başlayır. Bu araşdırmalar Mixailonun partizan fəaliyyətindən də yan keçmir. Və Dövlət Təhlükəsizlik Komitəsi 1946-cı ildə əməliyyata başladı əslində. Adı belə idi, Cəsus 46-cı ildə. Və bu 43-44-cü illərdə Almaniyanın Ştrans düşərgəsində yerləşən Azərbaycan Milli Legionunda təbliğat, təşviqat üzrə təlimatçı işləyən, cəsus kimi axtarışda olan Mehdi Hüseynzadə haqqında. Təbiidir ki, bunun üçün ilk növbədə Sloveniya komandirlərinə müraciət etmək lazım idi. Sonraki aydınlaşdırmadan məlum olur ki, bu Mixailo adlandırdığımız adam ancaq Çar adlı bir adamla əlaqə saxlayırmış. Bu Çar ləqəbli kim imiş? Bu da İvan Suliç imiş. Və orada Sovetlərin hərbi missiyası olub, polkovnik səviyyəsində. Biri Patraxaltsov olub, o birisi isə Mehdinin taleyində böyük bir rol oynayan Rybalchenkov. İkisi də polkovnik səviyyəsində Sovet ordusunun Sloveniyada missiyanın nümayəndələri. Yəni ki, onlar belə bu partizana başçılıq eləməsə, amma əlaqələri olub və məqsədləri də eyni olub, faşistlərə qarşı vuruşmaq. 30 oktyabr 1944-cü ildə adını çəkdiyim Pençə kəndində görüş zamanında Çar ona diversiya qrupları haqqında, nə iş görmək haqqında məsələni müzakirə edirlər və bu məsələ Sovet hərbi missiyasının razılığı ilə həyata keçirilir. Eyni məsələ xatırladım ki, təkcə bu Moskvada ya SSR Dövlət Təhlükəsizlik Komitəsində bir fəlakət yaratmır. Bu Azərbaycanda da bir fəlakət yaradır. Nədir fəlakətin səbəbi? Hamı Mehdiyə xain, agent və s. kimi baxır. 1952-ci ildə SVKP MK-nın 19-cu qurultayı keçirilir və bu qurultaya 52-ci ildə gələn Palmira Togliatti və Brostito orada iştirak edirlər. Onlar Sovet rəhbərliyinə bu partizan hərəkatı haqqında məlumat verirlər. Artıq Dövlət Təhlükəsizlik Komitəsinin baş müvəkkili, bölmə rəisi Banserev Mehdinin çalışdığı qrupda olan legionlar və partizanlarla əlaqədarlar onları dindirməyə başlayır. Partizanların hamısı təşkil edir ki, Mehdi 162-ci Türk diviziyasında həmin adını çəkdiyim təbliğat təşkilat sözü təlimatçı vəzifəsində işləyirlər. 51-ci ildə isə məktub indi arxivdədir. Yemilyaninov Mirzəfər Bağırov adına bir məktub yazıb. Bəs belə başlamış axtarmağa və Mehdi Hüseynzadə belə bir qəhrəmanlıq göstərib. Bunu nəzərə almaq lazımdır və onu araşdırmaq lazımdır. O momentdən başlayırlar araşdırma, amma SSR ilə Yuqoslaviyyanın arasında münasibətlər çox pis idi. O biraz ləngidir. Amma İtalyanlar öz tərəfindən 49-cu ildə onların bir qəzeti var idi, Komünist Partiyasının orqanı UNITA. Mehdin haqqında orada da bir balaca bir yazı oldu ki, qəhrəman Mixailo vuruşub. 1956-cı ilin dekabrında SSR Müdafiə Nazirliyi Qəhrəmanlar Ölkəsi adında bir hekayələr məcmuəsi buraxıbdır. Mən bu kitabda onun haqqında məlumat vermişəm. Və həmən ələ keçməz partizanlar hekayəsində bu Azərbaycan xalqının qəhrəman oğlu Mehdi Hüseynzadə haqqında çox geniş bir məlumat verir. Və nəhayət 1956-cı il oktyabrında Jilyayevin 39 səhifəlik Mehdi Hüseynzadə haqqında xatirələrim. Möhtərizədə yazır böyük hərflərlə Mixailo. Və orada tamamilə əsaslandırırlar ki, Yugoslaviya Xalq Azadlıq Ordusunun 9-cu korpusunun qəhrəman qərargahında təqdim olunmuş sənədlər göstərir ki, Mehdi Hüseynzadə qəhrəmanlıqla həlak olmuşdur. 1956-cı ildə o zaman Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin birinci katibi olan İmam Mustafayev məktubla SVKP MK-ya müraciət edir. Və bu məsələ SSR Dövlət Təhlükəsizlik Komitəsində aydınlaşdırılır və artıq məlum olur ki, həqiqətən bu məsələlər, sadaladığı məsələlər doğrudur. 9 səhifədən ibarət olaraq bir arayış tərtib olunur. Kopilovun imzası ilə göndərilir İmam Mustafayevə. 1957-ci il aprel ayının 11-də Mehdi Hüseynzadəyə Sovet İttifaqı qəhrəmanı adı verilir. Və Mehdinin xüsusiyyəti var ki, onun obrazı bu günə kimi qəhrəman olaraq yaşayır. Və 1-ci Qarabağ Savaşında 2 nəfər minimum milli qəhrəman onun ləqəbindən istifadə edib, Mixailo kimi, Yusif Abbasov və Tofiq Hüseynov. Demək ki, Azərbaycanın Mərd oğlunun Adriatik dənizinin sahillərində göstərdiyi qəhrəmanlıq indiki nəslin də yadındadır. Demək, Mehdi kimi oğulların keçdiyi yol bugünkü Azərbaycan gəncliyinə nümunədir.
Düşməni silahla məhv etmək üçün mərdlik yetərlidirsə, onunla üz-üzə gələrkən, danışarkən, aralarına sızarkən sayıq olmaq, rahat və onlardan biri kimi davranmaq intellekt, özünə inam və psixoloji hazırlıq tələb edir. Mehdinin bütün bunları bacarması onu əfsanəvi qəhrəmanlar səviyyəsinə qaldırır. Elə bu səbəbdən də onu çox zaman əfsanəvi Mixaylo deyə anırlar. Amma onun adı Mehdi idi. Azərbaycanlı Mehdi Hüseynzadə.